Salam değerli Azerbaycanlılar, her birinizi salamlayıram. Sizinle mən siyasi blogger Orxan Ağayevdir. Bilirsiniz ki, bugünleri Vüqar Biləcəri kimi tanınan bir söz ustadı var idi. Şair var idi. Həqiqətən də onun sözleri iti idi və kəsərli idi. Allah ona qəni-qəni rəhmət eləsin və bugünleri Haq dünyasına qovuşub. Maraqlandıq və öyrəndik ki, Vüqar bəyin ayağında yara olub və bu yara qangrenaya çevrilib. Azərbaycanda səhiyyənin olmaması gənclərimizi bax beləsinə vaxtsız vəfat etməsinə səbəb olur. Heyf ki, Azərbaycanda Vüqar kimi insanlar çox azdır. Və Vüqarın yeri həqiqətən də istər meyxanada görsənəcək, istər şeiriyyatda görsənəcək, istər də ki, ədəbiyyatda. Vüqar kimi insanlar əziyyət çəkə-çəkə gəlib çıxır bu pilliyə və onu malicə eləmirlər və malicə etmədikləri təqdirdə isə insan həyatını itirir. Azərbaycanda bu qədərmi insan həyatı ucuzlaşıb? Səhiyyəmiz yoxdur, daş düşüb başına. Bəs niyə görə günləri həmən o qardaşımıza yanında olan kəslər, onun dərdini bilən kəslər yardım eləmədi? Çox heyf. Biz bu cür şairimizi itirdik. Allah sənə qəni-qəni rəhmət eləsin. Bir gün mən də keçəcəm bu dünyadan. Və siz də bilin ki, bəzi adamlar qəsdən Orxan Ağayevə bu xəstəliyi ilə bağlı yardım eləmədilər. Dedim, qalsın xatirələrdə. Sağ olun.